Bu dəfəki mövzumuz Azərbaycanın ən böyük və ən nəşhur kitabxanalarından biri olan Axundov kitabxanası haqqındadır. Xüsusən yeni tələbə adı qazanmış gənclərimizin diqqətini çəkən bu kitabxana Bakı şəhərinin mərkəzində, sahil metrosu yaxınlığında, sahil bağının qarşısında yerləşir. Azərbaycan Milli Kitabxanası Qafqazda, Avropa qitəsində dünya üzrə ən böyük milli kitabxanalardan biri kimi tanınır. 1922-ci ildə yaradılan kitabxananın rəsmi açılışı 1923-cü il may ayının 23-də həyata keçirilmişdi. İlk olaraq İmperator Texniki Cəmiyyəti və Bakı İctimai Cəmiyyəti kitabxanalarının fondlarından 5000 nüxsə kitablə formalaşıb. Kitabxana 13 nəfər işçi ilə fəaliyyətə başlamış, ilk direktoru isə Müseyib Səlimov olmuşdu. Oxu zalı 1927-ci ildə açılmış və hər gün saat 10-dan axşam saat 10-a qədər oxuculara xidmət vermişdi. Kitabxana Azərbaycan Elmlər Akademiyasının binasında bir neçə otaqda yerləşirdi, amma bu onun iş fəaliyyətini genişləndirməyə imkan vermirdi. 1928-ci ildə kitabxana 6 şöbədən ibarət olaraq genişləndirilmişdi. Şərq, Rus, Qərb Avropa, xüsusi şöbə, xidmət və bibliografiya bürosu. Kitabxana işçilərinin sayı isə 29-a çatmışdı. Kitabxananın fəaliyyət dairəsi illər keçdikcə genişlənərək onlarca yeni şöbə yaranmış və ədəbiyyat fondları milyonlara çatmış, işçilərinin sayı isə yüzlərə çatmışdı. Hal-hazırda Milli Kitabxana 24 şöbədə fəaliyyət göstərir və fondunda 4.604.133 nüxsə yer alır. Milli Kitabxana, kitabxanaşünaslıq, bibliografiyaşünaslıq və kitabşünaslıq sahəsində lider bir müəssisədir. Ölkədəki bütün kitabxanalar üçün elmi metodiki mərkəz kimi fəaliyyət göstərir və oxuculara kompleks kitabxana bibliografiya və informasiya xidməti təklif edir. Kitabxanalar arası abonament, milli və tövsiyə bibliografiyası, beynəlxalq və ölkə daxili depozitar mərkəz kimi funksionalları yerinə yetirir. Axundov adına kitabxana müxtəlif elmi sahələrdə və fənlərdə geniş və çeşidlənmiş əsərləri birləşdirən böyük bir kolleksiyanı qoruyur. Kitabxana Azərbaycan Milli Elmlər Akademiyasına bağlıdır və elmi tədqiqat üçün əlaqəli olan kitab, jurnal və digər nəşrləri birləşdirir. Axundov adına kitabxana ölkədə ən zəngin ədəbiyyat və incəsənət əsərlərinin yer aldığı böyük bir ədəbiyyat fonduna sahibdir. Kitabxana əsasən tədqiqatçılar, müəlliflər, tələbələr və ədəbiyyat şüuru ilə maraqlanan hər kəs üçün mühüm bir məkan kimi tanınır. İstifadəçilər elektron kataloq və internet əlaqələri vasitəsilə kitabxanadakı əsərləri axtara bilirlər. Axundov adına kitabxana bütün milli və beynəlxalq kitabxana standartlarına cavab verir və modern infrastruktur imkanları ilə təchiz olunmuşdur. 1960-cı ildə kitabxana yeni və gözəl bir binaya köçdü. Bu tarixi memarlıq abidəsi milli ornamental detallarla bəzənmiş və akademik Mükəyyəl Hüseynov tərəfindən layihələndirilmişdir. Binanın seçilməsində xalq yazıcısı Süleyman Rəhimovun öz xüsusi rolu olmuşdu. Günümüzdə də bu bina sevimli şairlərimiz, rəssamlarımız, bəstəkarlarımız, alim və ziyalılarımızla görüşmək üçün mühüm bir məkan olmağını sürdürür. 1961-ci ildən etibarən yeni binada fəaliyyət göstərən kitabxana əlverişli şərait, təcrübəli və savadlı mütəxəssislərin çalışması ilə xalqımızın sosial-iqtisadi və intellektual potensialının güclənməsinə nail olmaq üçün əsaslı bir zəmin yaratdı. Kitabxanada tədris mərkəzlərinin yaradılması və oxuma zalları. Tədris mərkəzi 5 iyun 2000-ci ildə Mirzə Fətəli Axundov adına Azərbaycan Dövlət Kitabxanasının yaxınlığında təsis edilmişdi. Bu mərkəz, kitabxanaçıların texniki bacarıqlarını artırmaq və fasiləsiz təlim imkanları təqdim etmək üçün əlavə edilmişdi. Tədris mərkəzi, müasir oxucuların tələblərinə cavab verən və kompüterdə işləmə bacarığını artıran proqramlar təşkil edir. Bu proqramlar Microsoft Office proqramlarının effektiv şəkildə istifadə etməyi, internetdə axtarış və sorğu aparmaq bacarığı və ingilis dilini orta səviyyədə bilməyi öyrədən kitabxanaçı kadrlar yetişdirməyə nail olur. Tədris mərkəzi əməkdaşlarına Alisa Vahid kitabxana idarə etmə sistemi və Mark 21 formatı ilə işləmə bacarığı qazandıran təlimlər təşkil edir.
Bu, Azərbaycan Milli Kitabxanasında və rayon kitabxanalarında texnologiya infrastrukturlarını təkmilləşdirməyə kömək edir. Nümunələr üzrə tədris proqramları beynəlxalq əlaqələrdə dəstəkləyir. Mərkəz 2002-ci ildə öz saytını nümayiş etdirərək beynəlxalq nailiyyətlər əldə etmişdi. Son olaraq, mədəniyyət işçiləri tərəfindən göndərilən rayon və kənd kitabxanalarının müdavimlərinə tədris olunan proqramlar Alisa və Mark 21 üzrə bacarıqları gücləndirir. Bu addımlar kitabxanaçıların müasir texnologiyalara aydın baxışını və kitabxana idarəçiliyi sahəsində daha peşəkarlaşmış bacarıqları təmin etməyə nail olur. Kitabxana tədqiqat işlərini dəstəkləmək üçün bir çox konferans zalı, oxuma zalı və elmi seminarlar üçün təyin edilmiş auditoriyalar kimi müxtəlif tədbir və imkanları təklif edir. Açıq kitabxana. Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi ilə Azərbaycan Milli Kitabxanasının tərəfdarlığı ilə 2016-cı il iyul ayında Bakı şəhərinin mərkəzində yerləşən açıq kitabxana fasiləsiz və sərbəst mütaliə imkanları yaratmaq məqsədi ilə təşkil olunmuşdu. Bu kitab mütaliə məkanı gənc nəslin tərbiyəsində əhəmiyyətli bir rol oynayaraq oxucuların təfəkkürünü inkişaf etdirir, yeni bilik qazandırır və mənəvi tələbatını ödəyir. Kitabxanaların oxucularla fəal əlaqələr qurmağa, mütaliə mədəniyyətinin formalaşdırılmasına və oxucuların marağının artırılmasına dair rolu milli məsələlərimizdə əhəmiyyətli bir məqam tutur. 2016-cı ildə təsis edilmiş açıq kitabxana, müəlliflərin təqdim etdiyi kitabların Milli Kitabxana Fondu ilə yoxlanılmasını və fondda olmayan kitabların sürətli şəkildə əlavə edilməsini özündə əks etdirir. Ən azı 800 yeni kitab, 3 ay ərzində bu yolla kitabxana fonduna daxil edilmişdi. Bu mütaliə məkanı oxuculara geniş kitab seçimi təqdim edərək, kitab satışı və kitab sifarişi üçün yeni bir mərkəz yaratmaqla oxucular arasında fəal əlaqələrin inkişafına nail olur. Hər il burada yazıçılar və şairlərlə görüşlər, mütaliə axşamları və kitab təqdimat mərasimləri keçirilir. Açıq kitabxana səmərəliliyini və populyarlığını nümayiş etdirərək təcrübəsini başqa kitabxanalara yaymaq məqsədi ilə Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyinin 2016-cı il oktyabr ayındakı qərarı ilə təsdiqlənmiş metodik tövsiyələr təqdim edir. Kitabxanaya üzv olmaq. Milli kitabxanaya üzv olmaq üçün aşağıdakı sənədlər təqdim olunmalıdır. Şəxsiyyət vəsiqəsi və ya pasport, şəxsi vəsiqə, hərbi bilet, sürücülük vəsiqəsi. Elmi zallara üzv olmaq üçün isə ali təhsil haqqında və ya elmi dərəcə haqqında sənəd. İş günləri. Həmçinin kitabxana həftənin 6 günü bazar ertəsi istisna olmaqla hər səhər saat 10-dan axşam 8-ə qədər fəaliyyət göstərir. Son olaraq, xüsusən hər bir tələbənin ən azından bir dəfə gedib görməli olduğu bu kitabxana insana ruhən bəzi hisslər aşılayır. Onlarla gəncin bir yerdə, səssizcə bir şeylər üzərində çalışması ora gələn hər kəsi xoş hiss etdirir. Gələcək gəncliklə gələcək və ümid edirik, belə məkanlar həmişə onları eyni amallarda birləşdirməyə xidmət edəcək.